Yer kürəsinin təxminən 70%-i okeanlarla örtülüdür. Buna görə də alimlər okeanları bəzən planetin mavi ürəyi adlandırırlar. Okeanlar milyonlarla canlı növünün yaşayış məkanı olmaqla yanaşı, dünyanın iqliminin tənzimlənməsində də mühüm rol oynayır. Hətta nəfəs aldığımız oksigenin əhəmiyyətli hissəsi okeanlarda yaşayan mikroskopik canlılar tərəfindən istehsal olunur. Okeanlar həm də böyük bir sirlər dünyasıdır. Bugünə qədər onların dərinliklərinin böyük hissəsi tam şəkildə araşdırılmayıb. Məhz buna görə okeanlar təkcə alimlərin deyil, macəra həvəskarlarının da diqqət mərkəzindədir. Ancaq bu nəhəng su hövzələri ciddi təhlükələrlə də üz-üzədir. Plastik tullantılar, neft sızmaları, həddindən artıq balıq ovu və iqlim dəyişikliyi okean ekosistemlərinə mənfi təsir göstərir. Hər il milyonlarla ton plastik tullantının okeanlara düşdüyü bildirilir. Bu isə minlərlə dəniz canlısının həyatını təhlükə altına salır. Azərbaycan okean sahilində yerləşməsə də Xəzər dənizinin qorunması və su hövzələrinin çirklənməsinin qarşısının alınması məsələləri bizim üçün də aktualdır. Çünki su ehtiyatlarının mühafizəsi və ekoloji tarazlığın qorunması qlobal əhəmiyyət daşıyır. Dünya Okeanlar Günü bizə bir daha xatırladır ki, təbiətə göstərdiyimiz qayğı əslində öz gələcəyimizə göstərdiyimiz qayğıdır. Planetimizin mavi ürəyi olan okeanları qorumaq isə hər kəsin kiçik addımlarla başlaya biləcəyi bir missiyadır.